Baxın, maska takmalıyıq. Yerli istehsal maska aldım aptekdən. Baxın, fərqlidir yəni. Bunu yerli istehsal eləyiblər ki, baxın. Yarı qoru, yəni yanağı qorumaq üçündür. Yəni növbəti bunu dedim cəhənnəmə. Bu səhvdir, istehsal xatasıdır. Bunu atdıq. Bu da yenidir. Yəni bu isə baxın, iki dəfə də balazadır. Yəni bu deyilsikdir. Bu belə eləsən, bir dəfə düşün atsa. Yəni maska yararlı deyil.